Çox təzə bir qiymətə dizel mühərriklə Kia Soul çıxır satışa. Avtomobilimiz tam möhtəşəm bir vəziyyətdə. Bir detal kraska var, qalan bez kraska. Xadavoy motor korobka əla bir vəziyyətdədir. KRK-da bu qiymətə yoxdur. 12.500 manat. Bəli, bax belə bir KRK dizel avtomat sürətlər qutusu cəmi 12.500 manata. Təmiz maşınların əlim yanı satışı bizdə də əziz izləyicilərimiz. Avtomobilin kuzası zavoddur. Motor korobka əla bir vəziyyətdə, salon möhtəşəm bir vəziyyətdə. Sadəcə olaraq bir dənə bu söz demək olar ki, bu avtomobilə tələsin. Güzgülərin qattalanmasına kimi mövcuddur. Bax ümumi şəkildə göstərim hər bir şeyi detallı şəkildə. Dediyimiz kimi xadavoy motor korobka kuza əla bir vəziyyətdədir. 2009-da Restal model Kia Soul. Bax çoxları axtarır dizeli hələm-hələm ələ düşmür. Bazarı da 16-17 minin üzərindədir bu avtomobilin. Sizlərə ucuz avtosalondan möhtəşəm bir qiymətə ideal avtomobil. Cəmi 12.500 manat sahibinə çatandır. Fürsəti dəyərləndirin. Ünvanımız Köhnə Günəşli Mirtağı məscidinin yanı. Buyurun, xidmətinizdəyik.